deyək ki, Şimali Kipr'ə səfərindən sonra Azərbaycana ilk olaraq səfər edəcəyi dövlətlər siyahısına almağı özü də maraqlı bir məqamdır və Erdoğan bir maraqlı çıxışında bir maraqlı nüans da oldu ki, and içmə mərasimində Prezident İlham Əliyevin və xanımının ilk necə deyirlər, sıralarda əyləşməyi dünyanın özünə bir mesaj idi. Hansı mesaj idi Mustafa Bey? Diplomatik protokola uyğun olaraq Türkiyədə artıq adət halını alıb ki, dövlət başçısı seçilən şəxs X xarici səfərini Kuzey Kıbrıs Türk Cumhuriyyətinə, ikinci səfərini isə Azərbaycana eləyir. Yəni bu, məncə bu protokola uyğun bir səfər kimi bunu qiymətləndirirəm. Eyni qaydada da Azərbaycanda da prezident seçkilərindən sonra ölkə dövlət başçısı X səfərini xarici səfərini məhz Türkiyəyə eləyir. Deməli, inaqurasiya mərasiminin dəbdəbəli keçirilməsi ilk növbədə bu seçkinin Erdoğan hakimiyyəti üçün çox çətin başa gəlməsinin nəticəsidir. Yəqin çox onlar çətini çəkməli oldular bu seçkidə. Seçki ikinci tura qaldı, müəyyən şübhələr yarandı və ona görə də bu inaqurasiya mərasimini belə geniş keçirtməklə, Saysandan çox dövlətdən ora nümayəndə dəvət eləməklə Erdoğan təbii ki, dünyaya mesaj verməyə çalışır ki, mən hələ yerimdəyəm, getməmişəm, qalmışam. Azərbaycana Türkiyənin münasibəti yaxşı olması tamamilə təbiidir. Bu, biz hər dəfə dediyimiz kimi mən yenə demək istəyirəm ki, biz təəssüf elədiyimiz yeganə məsələ nədir? Ki, Azərbaycanla Türkiyənin münasibətləri iki rəhbərin şəxsi münasibətləri zəmininə endirilməməlidir. Yəni, bu, xalqların, dövlətlərin bir birliyi olmalıdır. Bizim maraqlarımız tələb edir ki, bizim dövlət, hər iki dövlətin marağındadır ki, digəri güclü olsun. Məsələn, Türkiyənin çox ciddi marağı var ki, Azərbaycanın getdikcə daha çox qaz istehsal olunsun. Azərbaycan harada uğur qazanırsa, o Türkiyəyə xeyir gətirir. Eyni zamanda Türkiyə harada uğur qazanırsa, o Azərbaycana xeyir gətirir. Məsələn, elementar bir məsələ, bizdə qaz istehsalı artmağa başlayıbdır, qaz hasilatı artmağa başlayıbdır. Bu, Türkiyəyə Rusiyadan qaz asılılığını azaltmaq üçün bir şansdır. İkincisi, bu qaz hasilatı və ixracı artdıqca TAP-TANAF vasitəsilə bu Avropaya nəql olunur. Bunun tranzit haqqından Türkiyə həm də bəhrələnir. Necə ki, indiyə qədər Bakı-Tbilisi-Ceyhan neft kəmərinin fəaliyyətindən Türkiyə pul qazanıb, çünki o Türkiyə ərazisindən Avropaya nəqli deməkdir. Eyni qaydada da TAP və TANAP-ın miqyaslarının getdikcə artması Türkiyənin ciddi şəkildə marağında olan bir məsələdir. Eyni qaydada biz də istər bu dünyada, bu diplomatik sahədə uğur qazanmaq üçün, Qarabağ məsələsi ilə bağlı öz mövqeyimizi yaxşı müdafiə eləyə bilməyimiz üçün Türkiyənin bir qüdrətli dövlət olmasında biz maraqlıyıq. Biz eyni zamanda Türkiyənin bir demokratik bir dövlət olmasında maraqlı olmalıyıq. Türkiyə qapanaraq yox, Atatürk'ün də dediyi kimi bütün dünya xalqlarına açıq olmaqla, açıq rəqabətə girməklə üstələməlidir. Yəni, qapanaraq yox. Biz onun tərəfindəyik. Eyni zamanda Türkiyə cəmiyyətinin, Türkiyə xalqının rəyi önəmlidir, hər şeydən üstündür və Türkiyə istənilən seçiminə hörmət eləmək də Azərbaycanda hər bir siyasi qüvvənin borcudur. Ama sizin bir fikriniz de var ki, eğer bir devlet başçısı hakimiyyətdən getmək istəmirsə, kreslodan yapışıb direniş göstərirsə, xalqın onu hakimiyyətdən uzaqlaşdırması mümkünsüzdür. Çox təəssüf ki, son 21 ildə Türkiyədə hakimiyyət dəyişməyib və istər-istəməz hakimiyyətin dəyişməməsi belə deməli, fikirlərin yaranmasına səbəb ola bilir. Əgər hakimiyyət xalqa məxsus olsa, o mütləq dəyişir. Hakimiyyətin seçimi hətta kiminsə üçün şübhəli görünə bilər. Tutaq ki, Amerikada Trump kimi bir adamı prezident seçdilər. Bir çoxlarında Trump'ın ümumiyyətlə adekvat bir prezident ola bilmədiyinə, yəni əminlik var bir çox insanlarda. Aydındır ki, onun tərəfdarları da var. Amma bir mərhələ idi, oldu keçdi. Amma sənə ümumilikdə isə Amerikada, Amerika dünyanın heç də ən böyük dövləti deyil, heç də ən çox resurslara malik olan dövləti deyil, amma dünyada birinci dövlətdir. Əsas səbəb isə orada azad rəqabətin olmasıdır, hakimiyyətin xalqa məxsus olmasıdır. Biz Türkiyədə
demokratik bir sistemin qurulmasında həm də Azərbaycana görə maraqlıyıq, o sizin əvvəl oxuduğunuz statusda deyildiyi kimi. Əgər Türkiyədə bir demokratik sistem olarsa, bu ən azı tutaq ki, Azərbaycanlı mühacirlərin Türkiyədən Azərbaycan rejiminə təhvil verilməsinin qarşısını almış olarıq bununla. Neçə dəfə olub belə bir şey ki, Azərbaycan hakimiyyətinin tənqidçiləri Türkiyədə həbs edilib Azərbaycana təhvil verilib. Eyni zamanda müəmmalı şəkildə Bayram Səfərovun Türkiyədə ölümü. Çox müəmmalı şəkildə onun ölümü. Və təkcə o deyil, bir neçə elə bir hadisə var, cinayət hadisəsi var. Bəli, Türkiyə, deməli, Azərbaycanda demokratik proseslərin inkişaf eləməsinə tövbə verə biləsi bir dövlətdir. Təəssüf ki, biz bunun əksini görürük hələ ki. Müəyyən o narazılıqlar da, Türkiyə hakimiyyətindən olan narazılıqlar da bu ilə bağlıdır. Deməli, Azərbaycanda siyasi məhbusların sayı getdikcə artmaqdadır. Amma mən şəxsən fikirləşirəm ki, əgər Türkiyədə bir demokratiyanın sıçrayışı baş verərsə, Azərbaycan hakimiyyəti də ən azı bu addımlardan geri çəkilər. Eyni zamanda bu, dediyim kimi, həm də Ukraynada gedən proseslərdən asılıdır. Çox təəssüf ki, son dövrlərdə Azərbaycanda irtica daha da inkişaf eləməkdədir. Yeni-yeni siyasi məhbuslar, deməli, siyasına adamlar artırılmaqdadır. Jurnalistlər həbsdədir. Əvəz Zeynallı başda olmaqla bir neçə jurnalist bugün də həbsdədir. Müəyyən siyasi iddialarla tutulan, siyasi motivli həbs olduğu şübhə doğurmayan bir çox başqa işlər var. Hakimiyyət bunu niyə eləyir? Hakimiyyət görəndə ki, Rusiyadakı rejim hələ möhkəmdir, Türkiyədəki rejim hələ möhkəmdir, ona görə ürəklənir, bu addımları atır. Biz həm də onda maraqlıyıq ki, qonşu ölkələrdə demokratik sistemlər qurulsun ki, bu Azərbaycanda da demokratiyanın inkişafı üçün bir stimul olsun, təkan olsun. Ümumiyyətlə, hesab eləmək olarmı ki, məsələn, bir cinayət digər bir cinayətin yolunu açır və ona dəstək verir? Hakimiyyətdə olan qüvvə hakimiyyəti qoruyub saxlamaq üçün hansısa cinayətə əl atır. Sonra isə o cinayətə görə cəzalanacağından qorxaraq o hakimiyyətdən 4-50 yapışmağa başlayır. Bax, bizdə bu proses var. O baxımdan sizin fikriniz tamamilə məntiqidir. Çox maraqlıdır ki, məsələn, bizdə ümumiyyətlə Azərbaycanda ümumilikdə o dolanış, o necə deyirlər ki, indi düzdür, deputatlar da danışırlar, müxtəlif yerlərdə məmurlar da danışırlar ki, ili ildən biz çox yaxşı dolanmağa başlamışıq. Bilmem, bizdə o hiss olunmur, sizdə o hiss olunurmu? Mənim ətrafımda olan, yaşayan insanlar var ki, dövlət qulluğunda da xidmət edirlər, ailəyə baxırlar. Onların da həyat tərzində bunların iddia elədiyi kimi ki, neçə faiz, 20 neçə faiz artıq dolanışıq səviyyəsi yüksəlibdir. Onu biz görmürük. Bilməm, sizin ətrafınızda elə bir şey varmı? Yaxşı sualdır, təşəkkür edirəm. Qətiyyən. Əksinə, mən bugünlərdə qonşularımla söhbət eləmişəm. Qonşularım içində eləsi var ki, maşın ustasıdır. Eləsi var, müəllimdir, repetitordur. Hamısı danışır ki, cəmaatda pul yoxdur. Ona görə biz də işləyib pul qazana bilmirik. Böhran çox dərindir. Bunu ört-basta eləməyə çalışırlar. Qiymətlər günü-gündən qalxır. Qalxmaqda da davam edir. Bugün biz hansısa qiymətdən narazıyıq, amma o qiymət də gələn həftə daha da ondan üstün olur. Belə bir rəy var ki, bu bahalaşma və bu böhran bu Qarabağda gedən tikinti işləri ilə güya bağlıdır. Bu yaxınlarda bir hadisə baş verdi. Deməli, müəyyən lobbiçiliklə məşğuldular Qarabağı bərpa eləməkdə olan şirkətlər. O lobbiçilər belə bir fikir səsləndirdilər ki, dövlət büdcəsinin bu Qarabağda bərpa ilə məşğul olan şirkətlərə borcu var. Azərbaycan dövlət büdcəsinin Qarabağda şirkətlərə deməli borcu var. Sonra deputatlardan biri çıxdı, bunu təqzib elədi ki, Azərbaycan dövlətinin o Qarabağda bərpa tikinti işləri aparan şirkətlərə heç bir günün də borcu yoxdur. Hamısı ödənilibdir. Gəlin, baxın, necə qəribə bir paradoksal vəziyyət yaranır. Deməli, Qarabağa yerli əhalini hələ buraxmırlar. Qarabağdakı torpaqları müəyyən şirkətlərə 100 illik müqavilə ilə icarəyə verirlər. Biz bu Qarabağdakı torpaqları o şirkətlərə verməyimizdən nəinki pul qazanmırıq,
biz büdcədən hələ onlara pul da ödəyirik. Loru dildə desək, biz 4000 şəhidin qanı hesabına azad edilən əraziləri hansısa şirkətlərə icarəyə vermişik. Üstündə də onlara hələ pul da vermişik. Yəni onlara həm azad olunan Qarabağı vermişik, üstündə də hələ pul vermişik ki, siz daha da yaxşı qazana biləsiniz, daha da yaxşı dolana biləsiniz. Yəni belə bir paradoksal vəziyyət yaranıbdır. Belə görsənir ki, Azərbaycan dövlət bölgəsini yiyənlərin sayı çoxalıbdır. O cümlədən Türkiyədə təkcə özümüzünkilər deyil. Təkcə özümüzünkilər deyil. Türkiyədə deməli fəaliyyət göstərən 9 şirkət, Türkiyənin 9 şirkəti Qarabağda tikinti və bərpa işləri ilə məşğuldur. Deyilənə görə Erdoğana yaxınlığı ilə seçilən şirkətlərdir. Bu həmin şirkətlər Erdoğanın İstanbul bələdiyyə başqanı olduğu dövrdən fəaliyyətdədir və o vaxtı yaradılan şirkətlərdir. Həmin şirkətlərin milyon manatlarla vergi borcları olduğu halda dəfələrlə onların vergi borcları bağışlanılıbdır. Azərbaycan tərəfindən? Yox, Türkiyədən. Türkiyə tərəfindən. Amma çox qəribədir ki, milyonlarla vergi borcları olan şirkətlər Azərbaycanda gəlib milyardlıq tenderləri udublar. Necə udublar? Necə udublar da maraqlıdır, çünki bizdə tenderlər heç vaxt şəffaf olmayıbdır, həmişə müəmmalı olubdur. Əslində, müəmma da yoxdur burada, amma başa düşür ki, bu tenderlər formal xarakter daşıyır. Hansı işləri, hansı şirkətə verməyin, verilməsini hakimiyyət özü müəyyən eləyir. O tenderlər də formal olaraq keçirilir. Yəni, Azərbaycanda maddi durumun getdikcə pisləşməsi göz önündədir. Böhran çox dərindir, insanların dolanışıq səviyyəsi getdikcə pisləşir. Orta təbəqə demək olar qalmayıb, hamı kasıb küsubdur. İnsanlar borcla, xərclə, iki yerdə işləməklə, üç yerdə işləməklə bu vəziyyətdən çıxmağa çalışırlar. Bir gənc ailə, tutaq ki, istənilən bir balaca bir Avropa dövlətində, mən Almanya demirəm, tutaq ki, Litvada. Əgər əri və xanımı ikisi bir yerdə işləyirlərsə, onlar dolanırlar, normal. Azərbaycanda isə vəziyyət belədir. Deməli, əri də işləyir, arvadı da işləyir, qaynana da kömək eləyir, qaynatı da kömək eləyir, ana da kömək eləyir, ata da kömək eləyir, amma yenə də bu ailə borc içindədir. Bax, belə bir vəziyyət yaranıbdır. İndi sual oluna bilər ki, ana ata necə kömək eləyir? Onlar da nə bilim, pensiyasını, onsuz da az olan pensiyasından, yəni müəyyən hissəsini buna bölüşür. Avropada və Avropa deyəndə mən yenə deyirəm, Almaniyanın, İngiltərəni, o varlı dövlətləri nəzərdə tutmuram. Tutaq ki, Litvada bir pensionerin pensiyası ilə həmin pensionerlər gedib xaricdə istirahat edə bilirsə, ən azı tətil keçirə bilirsə ki, Azərbaycanda ancaq o dərman puluna və yemək puluna çatır. Və insanlarımız bəzən o müalicəsindən kəsərək öz övladına, bizim insanlar bir-birinə kömək eləməyə, öz ailə üzvünə kömək eləməyə çox meyilli bir toplumuq bizim bu mental xüsusiyyətimizdir. Bu olmasa insanlar acından qırılır. Hı. Yəni Azərbaycan hakimiyyətinin ümidinə qalsa insanlar acından qırılır. O insanlar bir-birinə boğazından kəsib kömək eləyərək bu vəziyyətdən çıxırlar. Elə yeri gəlmişkən mən bunu bir neçə verilişimizdə səsləndirmişəm, amma maraqlıdır və hər dəfə bunu dönə-dönə oxuyuram və anlamağa çalışıram Mustafa bəy. Nə üçün? Niyə? Məsələn, bu təxminən mayın 31-də Milli Məclisin belə bir necə deyərlər, növbəti iclaslarının birində deputat Qudrət Həsənquliyev danışıb, deyib ki, büdcə vəsaitinin xərclənməsində qanunvericiliyə ciddi əməl olunmaması şəffaflığın yetərincə olmadığı göz önündədir. Və bir məqama da toxunubdur. Bu, deməli, sosial müdafiə məsələsi ilə bağlıdır. Deyir ki, 2022-ci il üçün sosial müdafiə və sosial təminat üzrə təsdiqlənmiş büdcə 3 milyard 642,6 milyon manat olub. Büdcəyə yenidən baxılma nəticəsində 860 milyon manat da artırılıb ki, diqqət eləyin, ehtiyacı olan insanların sosial müdafiəsi daha yaxşı təşkil olunsun. Buna görə də hökumətə təşəkkür etmək olar, bu deputat deyir. Amma büdcə ilkin proqnozdan 178,2 milyon manat az, 3 milyard 464,4 milyon manat səviyyəsində icra olunub. 860 milyon manatın isə bir qəpiyinə də toxunulmayıb. Çox maraqlı məqamdır. Və